Salam əziz izləyicilər və Fikirli kanal takipçiləri. Bugün sizlərin qarşısında möhtəşəm bir kontentlə yenə qarşınızdayım. Bugün sizlərə çox axtarılan PlayStation 3-ümüzə flash kartla necə 4 GB yuxarı oyunları ata bilərik, onun haqqında bir video hazırladım. Ümid edirəm ki, bu video sizlər üçün faydalı olar və hamınız bu videodan faydalanasınız. Dostlar, qeyd edim ki, fərqi yoxdur. Flash kartdan PlayStation 3-ə oyun atmaq üçün hər hansısa bir oyunu ata bilərsiniz, fərqi yoxdur. Sadəcə burada qeyd etməliyim gerəkən şey odur ki, PlayStation 3-ünüzdə hen olmalıdır. Yəni bunun multiman olmasına gərək yoxdur. Yəni beləsi PCK faylları olan oyunları atmaq üçün multimana ehtiyac yoxdur. Sadəcə hen olması kompüterinizdə, PlayStation-unuzda yetərlidir. Misal üçün sizin əlinizdə bir ədəd flash kart lazımdır. İlk öncə bunu etmək üçün əlinizdə bir ədəd flash kart lazımdır. Qeyd edim ki, 32 GB olması önərilir. Yəni 32 GB, 64 GB olsa daha yaxşı olar. Baxın, mən artıq kompüterimə bu şəkildə flash kartımı daxil etmişəm. Siz ilk öncə nə etməlisiniz? İndi isə sizə hər şeyi başa salacağam. Bu oyunları hardan yükləmək olar, bu şəkildə oyunu necə yükləmək olar və PlayStation-a daxil etmək olar, hamısını daxil edəcəm. Videomuza keçmədən qabaq qeyd edim ki, bu PlayStation-a oyun yazmaqla barədə Pulsuz Oyun Mağazası adlı bir videomuz var. Bunu da bu videonun üstünə və ya da videonun açıqlamalar bölməsinə əlavə etmişəm. Siz oradan klik edərək bu videodan da faydalana bilərsiniz. Dostlar, söhbəti uzatmadan gəlin bunu necə edirik və bu oyunu hardan yükləmək olar və 4 GB-dan yuxarı oyunları necə atmaq olar. Yəni qeyd edim ki, burada FAT32 dəstəkli flash kartlarımızda 4 GB-dan üstü tək şəkildə oyunlarımızı ata bilmirik. Bunu sizə bu problemin də həllini göstərəcəm dostlar. İlk öncə daxil oluruq flash kartımız olan bölməyə. My Computer, baxın bu şəkildə kompüterin bölməsinə. Flash kartımızı kompüterimizə daxil edirik. Daxil etdikdən sonra baxın bu şəkildə flash kartımız görünür. Buna sağ klik edirik. Və sağ klik etdikdən sonra dostlar, baxın burada gördüyünüz kimi biçimləndir bölməsi var. Yəni format bölməsi var. Format bölməsinə bir kere klik etdikdən sonra baxın bu şəkildə, sizdə də bu şəkildə olacaq. Bu NTFS-dirsə, əgər bunu FAT32 edirsiniz. FAT32 etdikdən sonra bunu başlat dedikdə tamam deyərək artıq flash kartımızı formatlamış oluruq. Əgər flash kartınızın içərisində önəmli fayllarınız varsa və yaxud da lazımalı fayllarınız, şəkilləriniz, videolarınız falan varsa, bunların kopyasını almanızı önərirəm ki, bu işlem sonrası sizin flash kartınız formatlanacaq. Formatladıktan sonra tamam deyirik. Baxın, artıq bu şəkildə flash kartımız hazırdır. Əgər flash kartımızı bu şəkildə kompüterimizə, yəni PlayStation-ımıza daxil etdirib tanımırsa, siz bu şəkildə Rufus proqramını istifadə edirsiniz. Əgər olarsa, əgər bu şəkildə PlayStation-ıza daxil etdiniz flash kartınızı, əgər PlayStation-ınız bu flash kartınızı tanımırsa, yenə FAT32 etdiyinizi rağmen tanımırsa, o zaman Rufus proqramından istifadə edirik. Rufus proqramında qeyd edim ki, videonun açıqlamalar bölməsinə əlavə edəcəm. Siz oradan pulsuz şəkildə klik edərək yükləyə bilərsiniz. Rufus proqramımıza daxil oluruq. Rufus proqramımıza daxil olduqdan sonra baxın gördüyünüz kimi burada artıq flash kartımız seçili vəziyyətdədir. İkinci seçənəyimizi baxın burada ön yüklənə bilir deyil seçənəyimizi seçirik və daha sonra burada gördüyünüz kimi bu kilobayt bölməsini 16 kilobaytdan 81-92 kilobayta çəkirik. Baxın bu şəkildə və başlat dedikdə artıq flash kartımızı yenə bu Rufus formatlayacaq və bu flash kartımızı PlayStation 3-ümüzə daxil edərək tanıyıb tanımadığınız yoxlaya bilərsiniz. Yəni oyun yükləməmişdən qabaq PlayStation-ımıza daxil edib yoxlaya bilərik. Baxın bu şəkildə etdikdə artıq PlayStation 3-ümüzə USB yaddaş qurğumuzu daxil etdikdə artıq tanıyacaqdır. Bu şəkildə daxil etdikdən sonra dostlar, burada yəni flash kartımız hazırdır. Daha sonra baxın bu şəkildə mənim oyun fayllarım var. Yəni bu oyun Call of Duty 1 oyunudur, yəni Black Ops oyunudur. Bu oyunun təbii ki, bu oyunları necə yükləmək olar, hardan yükləmək olar və yaxud da bu oyunun linkini də videonun altında yerləşdirəcəm. Siz oradan pulsuz şəkildə bu oyunu yükləyə bilərsiniz. Videomuzu çox uzatmadan dostlar, baxın bu şəkildə oyunlarımız part şəklində bölünmüş olmalıdır. Çünki siz əgər bunu tək versiyada açmaq istəsəniz, baxın gördüyünüz kimi bu 18 GB-dır. Yəni tək bir şəkildə bu oyunu 18 GB oyunu atmaq istəsəniz, bu mümkün olmayacaq. Çünki FAT32 dəstəkli flash kartlarda
da bu təkli bir şəkildə oyunu dəstəkləmir. Niyə? Çünki PlayStation FAT32 dəstəkləyir, onun üçün bu məcburdur. Yəni FAT32 dəstəkli bir USB yaddaş qurğusuna 4 GB-dan yuxarı oyunlar necə atmaq olar, bu videoda onu göstərəcəm, onu öyrənəcəksiniz və daha sonra PlayStation 3-ümüzə keçəcəyik. Baxın, bu şəkildə daxil oluruq yenə flash kartımızın içərisinə. Flash kartımızın içərisinə daxil olduqdan sonra bu şəkildə bunları topa bir şəkildə baxın kopyalayıb flash kartımızın içərisinə. Baxın, gördüyünüz kimi artıq 18 GB-lıq oyunumuzu flash kartımızın içərisinə kopyalayır dostlar. Bu oyunumuzu flash kartımızın içərisinə kopyalasın. Daha sonra bunu PlayStation-ımıza keçərək necə PlayStation-ımıza yükləyə bilərik, onun haqqında bir video hazırlayaq. Dostlar, keçdik artıq biz PlayStation-ımıza. PlayStation-ımıza keçdikdən sonra flash kartımızı, yəni USB yaddaş qurğumuzu PlayStation 3-ümüzə daxil edirik. Daxil etdikdən sonra baxın, bu şəkildə gördüyünüz kimi USB cihazı olaraq artıq aktiv şəkildə bizim PlayStation-ımızda bu görsənir. PlayStation-ımıza görsəndikdən sonra dostlar, baxın, bu şəkildə də sizdə də hen olmalıdır. Yəni praşivkalı bu PlayStation-lərdə söhbət gedir. Qeyd edim ki, bu hen necə yüklənir, yəni PlayStation-ımıza hen necə yüklənir, bunu göstərməyəcəm. Bunun haqqında videolar var, yəni onların da araşdırmalarını videonun altına yerləşdirərəm. Əgər bu videoya yaxşı baxış gəlsə, yaxşı like gəlsə, mən artıq sizə henlə barədə, yəni PlayStation-a necə hen yüklənir, multiman yüklənir, bunun haqqında video çəkəcəm. Qeyd edim ki, mənim göstərdiyim variantda bu multimana heç gərək yoxdur. Heni aktiv etmək üçün X düyməsini klik edirik. Və X düyməsini basdıqdan sonra henimizi aktiv edirik dostlar. Heni aktiv etdikdən sonra baxın, bu şəkildə gördüyünüz kimi burada belə bir papka var. Pancake Manager deyib. Buna daxil olursunuz və Install Files bölməsi var. Install Files bölməsinə daxil olduqdan sonra bura gəlirsiniz. Baxın, burada standart bölməsi var. Standart bölməsində bir kere daxil olursunuz və baxın, burada gördüyünüz kimi artıq bizim oyunumuzun faylları listelənir. Yəni bu oyunumuzun yaddaşı 20 GB-dır bir oyundur. Biz buradan bunları yükləmək üçün X düyməsinə basırıq və X düyməsinə basdıqdan sonra artıq baxın, bu şəkildə oyunumuz PlayStation-ımıza yüklənmiş olur. Mən indi bu oyun yükləndikdən sonra necə aktiv olur və bunu sizlər üçün göstərəcəm. Dostlar, baxın, bu şəkildə oyunumuz artıq aktivdir. Baxın, üzərinə klik etdikdə oyunumuza artıq daxil olmuş olur. Dostlar, videomuz bu qədər idi. Xahiş edirəm kanalımıza abunə olun və maksimum bəyənin ki, belə videolarla sizlərin qarşısında olar. Və ümid edirəm ki, bu video sizlər üçün faydalı olar və videoyu bəyənməyi və like etməyi unutmayın dostlar. Təqdim etdiyi fikirli kanalı.